Dəyərli izləyicilər, Xəbər Bələdçisi YouTube kanalına xoş gəlmisiniz. Zəhmət olmasa videonu axıra kimi izləyin və videonu bəyənməyi unutmayın. Minimum əmək haqqı 500 azn olacaq. Minimum əmək haqqı 500 azn olacaq. Azərbaycanda hazırda minimum əmək haqqı 345 azn olsa da, bir çox müəssəələrdə bazara uyğun olaraq minimum 500 azn əmək haqqı verilir. Azərbaycanda minimum əmək haqqını 500 azn-ə qaldırmaq ehtiyac varmı? Bu özə ilə bağlı bir az danışan sosioloq Üzeyir Şəfiyir bildirib ki, inflyasiya dərəcəsi bazar qiymətlərinə uyğun olaraq minimum əmək haqqının artırmaq zərurəti yarana bilər. Əmək haqqı ilə bağlı məsələ həmişə gündəmdədir. Bugünkü minimum əmək haqqı müəyyən nəşərkən real bazar qiymətləri inflasiya göstəriciləri ilə bir uyğunlaşma olur. Çünki biz ki, bazarda qiymət dəyişiklikləri, inflyasiya göstəriciləri artdıqca minimum əmək haqqının artımına ehtiyac yaranır. İnflyasiya dərəcəsi bazar qiymətlərinə uyğun olaraq minimum əmək haqqının artırmaq zərurəti yarana bilər. Ekonometrik hesablamalara aparılmalıdır ki, bu ölkə real minimum əmək haqqı nə dərəcədə adekvatdır. Bu ekonometrik qiymətləndirmələrdən sonra çünki biz ki, zərurət yaranırsa minimum əmək haqqını artırmaq ehtiyacı yaranacaq. Ermənistan bu addıma getsə, Azərbaycan müharibəyə başlayacaq. İrəvan həyəcan içində. Rusiya baş nazirinin müavini Aleksey Averçok bildirib ki, Ermənistan 10 noyabrda imzalanan üçtərəfli bəyanamədə rəsmi olaraq öz imzasını geri götürməyib. Bəzi ekspertlərin fikrinə görə Ermənistanın 10 noyabr bəyanatından çıxması Azərbaycanın İrəvana qarşı müharibiyə başlaması üçün legitim əsas olacaq. Artıq bu barədə Ermənistanda narahatlıqlar var. Əgiyyətən də Paşinyan üçlü bəyanatdan imtina edə bilərmi? Globalifo Azad danışan politoloq Fərhad Məmmədov deyib ki, üçtərəfli bəyanatın azər Azərbaycan üçün 3 üç əsas bəndi var. Birincisi bəyanatda yer alan məddələrin bir neçəsində Ermənistan işğalçı qüvvələrinin Azərbaycan ərazilərindən çıxarılması qeyd edilib. Ermənistan baş naziri Nikol Paşinyanın sənədə imza atması birbaşa Ermənistanın ərazilərimizi işğal etməsini etirafıdır. İkincisi Zəngəzur dəhlizinin açılmasının Ermənistan rəhbərliyi tərəfindən təmin edilməsi, üçüncüsi isə Rusiya sülh mərmallarının Azərbaycan ərazilərindən 5 ildən sonra çıxarılması idi. Rus sülh məramlı kontingenti vaxtından əvvəl ərazilərimiz çıxdığı üçün artıq bu mətlə aktuallığını itirib. Bağçivanə gedən maniyəsiz yolun təmin edilməsi üçün Ermənistan üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməlidir. Eyni zamanda işğalçılıq siyasətini lətif etməlidir. Pəritolobun sözlərinə görə Ermənistan bu öhdəliklərini yerinə yetirsə, konstitusiyasında dəyişiklik edərək Azərbaycanın ərazi iddiası ilə əl çəkərsə, sülh müqaviləsi imzalanıla bilər. Ermənistan da üçtərəfli bəyanatdan çıxmaqla bağlı fikirlər var, lakin Nikol Paşinyan bu addımı həyata keçirməyəcək. Çünki bunun yaxı gələcəkdə çox ciddi fəsaddarı ola bilər. Türk sazişini imzalamadan 10 noyabr bəyanatından çıxarsa, rəsmi Eləvan böyük problemlərlə qarşılaşacaq. 44 günlük vətən müharibəsinin nəticələrini birtərəfli şəkildə ləhr edəcəylərsə, bu Azərbaycan üçün siqnal olacaq ki, Ermənistandakı revanşist sakimiyyətə qarşı əməliyyat həyata keçirsin. Piravanın bir ayağı Rusiyaya, digəri Qərbə hərəkət edir. Ermənistanın parçalanacağı gün uzaq da deyil. Daşınan hakimiyyət bir tərəfdən Kremlə sərt qarşıdurma möviyetini yumşaltmağa cəhd göstərir. Bununla da hər ehtimala qarşı Rusiyanın arbitrenə geri dönüş məkanını açıq saxlamağa çalışır. Digər tərəfdən isə rəsmi Yerevan Kremlin maraqlarına bağlı prosesləri bloklamaqla Abş və Qərbə Ermənistanın Rusiyadan uzaqlaşma kursuna sadiq olduğunu göstərmək məqsəbi güdür. Ermənistan ikçi sol siyasətinə davam etməkdə israrlı görünür. Son vaxtlara qədər rəsmi Yerevan nisbətən qərb en soluna tərəf daha çox sürüşməyə çalışırdı. Ancaq son bir neçə ayda, xüsusilə də prezident Vladimir Putinin Bakıya səfərindən sonra Paşinyan hakimiyyəti yenidən Rusiyaya doğru hərəkət etməyə başlayıb. Bu bunu əvvəllər Rusiyada keçirilən sammitlərə qatılmaqdan nümayişkara nə şəklində yayılan Ermənistan baş naziri Nikol Paşinyanın bu dəfə Moskvada MDB liderlərinin toplanışında iştirak etməsi də təsdiqləyir. Bəs elə ondadı ki, Ləsmiravan baş nazir Nikol Paşinyanın və xarici işlər naziri Ararat Mirzoyanın Rusiyaya səfərlərdən imtina etməsinə əsasən vaxt çatışmazlığı ilə arqumentləşdirməyə çalışırdı. Ancaq həmin dövrdə Ermənistanın baş naziri və xarici işlər naziri Qərb ölkələrində keçirilən ən mənasız tədbirlərə belə qatılırdılar. Yəni Paşinyan hakimiyyət Nə sadəcə yalnız Rusiya üçün sərf edəcəyi zamanı yox idi. Və bunun əsas səbəblərindən biri də Məsk Qərbdən aldığı şenihləndirici vədlərlə bağlı idi. Ancaq başınyan hakimiyyəti son vaxtlar Abşev və Qərvin davranışlarından tədricə məyusluq keçitməyə başlayıb. Belə ki, indiyə qədər verilən cəlb edici vədlərin mütləq əksəriyyəti yerinə yetirilməyib. Buna parallel olaraq isə Ermənistanın Rusiya ilə münasibətləri kəskin şəkildə qarlanıb və bu baxımdan Ermənistan müəyyən mənada çıxılması çətin olan geo-politik labirintə düşmüş kimi görünür. Əlbəttə ki, rəsmi İrəvan bu vəziyyətdən gün çıxış yollarına axtarmağa başlayıb. Paşinyan hakimiyyətinin Kremlə qarşıdurma mühitini bir qədər yumşaltmağa cəhd göstərməsi də əslində bu axtarışların əlamətləridir. Baş nazir Nikol Paşinyan Moskvaya səfər etməklə həm Kremlin Ermənistanla münasibətini yumşaltmağa, həm də abişvə qərbə verilən vədlərin yerinə yetirilmədiyi barədə mesaj göndərmək məqsədi güdürdü. Prezident Vladimir Putinə görüşdə Erməni baş nazirin Rusiya-Ermənistan təmaslarının son bir neçə ayda pozitiv məzmun daşımasına məmnun olduğunu vurğulaması da bu baxımdan rəsmi Yerevanın Qərblə bağla tələtlərini bürüzə verir. Marağlıdır ki, prezident Vladimir Putin də Rusiya və Ermənistan münasibətlərində pozitiv istiqamətləri qabartmaq istümlüy verməsi ilk növbədə Qərbə mesaj xarakteri daşıyır. Belə ki, Kreml Ermənistanın etibarlı tərəfdaş olmadığına müxtəlif bəhanələrlə gündəmə gətirməkdə marağlıdır. Çünki bütün bunlar növbəti mərhələdə ABŞ və Qərbin Ermənistanla bağladığı planlarına yenidən baxmaq ehtiyacı da yarada bilər və bu baxımdan Rusiya Ermənistanı Qərbin qarşısında iş fərlətməyə üstünlük verir. Məsələn, ondadır ki, krem sahibi Rusiya və Ermənistan arasında iqtisadi ticarət münasibətlərinin sürətlə inkişaf etdiyini xüsusi olaraq vurğulayıb. O bildirib ki, bu ilin sonuna qədər Rusiya və Ermənistan arasında hətta ticarət dövrliyəsi rekord nəticələrə çatacaq. Rusiyaya qarşı Qərbdən sanksiyaların güvədə olduğu bir dövrdə bu kifayət qədər məmarlı xarakter daşıyır. Və qərbdə bir çoxları Ermənistanın Rusiya ilə ticarət dövrliyəsinin belə yüksəlişində rəsmi Yerevanın Kremlə sanksiyalardan yayınmağa yardım etməsinin xüsusi rolu olduğunu artıq anlayırlar. Əslində Kremlin Ermənistanın Rusiyaya xəyanətinə maksimum səviyyədə tolerant yanaşmasının əsas səbəblərindən biri də məhz bu məqamla birbaşa bağlıdır. Çünki Rusiya Ermənistan üzərindən ikitərəfli təkrar ixrac prosesini təşkil etməyə artıq nail olub. Kremidə bundan məmnundurlar və bu prosesin davamlı olmasından maraqlıdırlar. Üstəlik, Kremidə onu da anlayırlar ki, Ermənistanın Rusiyanın təsir dairəsindən çıxmaq şansları ümumiyyətlə yoxdur. Və bunun kifayət qədər çetdi səbəbləri də mövcuddur. Məsələ ondadır ki, Elm Kazakistan'ın bütün iktisadi sektörü Rusya'ya bağlıdır. Aynı zamanda Ermənistan xarici ticarət sahəsində də Rusiyadan asılı vəziyyətdədir. Əgər Rusiya bazarı rəsmi Yeravan üçün qapadılarsa, Ermənistan iqtisadiyyatı qısa müddətdə tamamilə çökmə bilər. Sitəlik, Ermənistan enerji resurslarına çıxış baxımından da Rusiyanın tam məzarəti altındadır. Ermənistanın Rusiyadan belə ağır asılıq durumundan çıxmaq üçün resursları mövcud deyil və Qərbdə hələlik rəsmi Yeravana bu istiqamətdə ümidləri üçün maliyyə iqtisadi dəstək verməyə həvəs göstərmir. Buna görə də Kremldə tamamilə əminlik var ki, Ermənistan Rusiyasız öz mövcudluğunu ümumiyyətlə davam etdirə bilməz. Hələlik indiki situasiya Rusiyanı tamamilə qane edir. Bu baxımdan Krem Ermənistanla Rusiyaya xəyanətə görə hesablaşma prosesini daha irəli zamana təxirə salmış kimi görünür və bu səbəbdən də Paşinyan hakimiyyətinin indiki davranışları böyük ehtimalla Rusiyanın hesablaşma prosesində hansı səviyyədə radikal mövqe tutacağını da müəyyən edə bilər. Ancaq nə qədər qərbə olsa, Paşinyan hakimiyyəti hələlik qərb və Rusiya arasında mövcud şərtlər çərçivəsində manevr etməkdə israrlı görünür. Deyək ki, baş nazir Nikol Paşinyan Moskvaya səfər edərək günahını yumşaltmağa çalışsa da, Qərbin qəzəbinə tuş gəlməkdən də yayınmağa cəhd göstərir. Hər halda Ermənin baş nazir Kəmlin bəzi istəklərinə pozitiv reaksiya verməkdən mümkün qədər yayınmağa çalışır. Bunun Kəmlin vasitəçiliyi ilə üçtərəfli görüşdən imtina etməsi də buna misal ola bilər. Çünki Rusiya EMDB liderlərinin samitindən istifadə edərək Abş və Qərbi Cənubi Qafqazdakı sülh prosesinə vasitəçilik məsələsində qabaqlamaq niyyəti day Ancaq Erməni baş nazirin bundan imtina etdiyi artıq qətiyyə şübhə doğurmur. Paralda Kömədən verilən açıqlamada tərəflərdən biri üçtərəfli görüş ideyasını dəstəkləmədi. Eyyamunun məs baş nazir Nikol Paşinyanı işarə etdiyini anlamaq qətiyyən çətin deyil. Digər tərəfdən baş nazir Nikol Paşinyan və xarici işlər naziri Ararat Mirzoyan Rusiyanı hər hansı rəsmi sənəd imzalamadan tərk ediblər. Belə ki, onlar MDB sammitinin müzakirəsində özlərinin də iştirak etdikləri bəyanatlarına imza atmaqdan imtina ediblər lik bu davranışlarını argumentləşdirməyə də ehtiyac duymayırlar. Qəbu bu səbəbdən də Rusiya xarici işlər nazirliyinin rəsmi təmsilçisi Mariya Zaharova sualların cavabı üçün Erməni baş naziri hədəf göstərmək məcburiyyətində qalıb. Ancaq keç baxışdan münasibətlərin yumşaltmağa doğru yönəldiyi müşahidə olunan tərəflər arasında problemlər yalnız bunlarla məhdudlaşmır. Belə ki, bir müddət öncə Paşinyan hakimiyyəti Rusiya sərətçilərini Yerəvan hava limanından çıxartmışdı. İndi bu proses daha da inşaf etdirilməyə başladı. Belə ki, gələnin yanvarından etibarən Rusiya sərhədçiləri Ermənistan-İran sərhədlərini də tərk etməli olacaqlar. Növbəti mərhələdə isə Rus sərhədçilər Türkiyə-Ermənistan sərhədindən də çıxarılacaq. Və bu baxımdan rəsmi Yeravanın Rusiya ilə ikibaşlı oyun oynamağa çalışdığı açıq-aşkar nəzərə çarpır. Belə anlaşılır ki, Vaşinqen hakimiyyəti bir tərəfdən Rusiyayla sərt qarşıdurmanı yumşaaltmağa cəhd göstərir. Bununla da hər ehtimala qarşı Rusiyanın orbitinə geri dönmüş məkanını açıq saxlamağa çalışır. Digər tərəfdən isə Kremlin baraqlarına bağlı prosesləri bloklamaqla ABŞ və Qərbə Rusiyadan uzaqlaşma kursuna sadiq olduğunu göstərməyi məqsədi güdür. Halbuki belə qarışıq manevrlərlə Ermənistanı düşdüyü geosiyasi labildən çıxartmaq mümkün olacağına inanmaq çox çətindir.